Hər vaxtınız xeyir olsun. Bu günləri biz ERFO Riyaziyyat 11-ci sinif 1-ci tur, hansı ki bu 18-i 1-ci ay 2026-cı ildə keçirilmişdir. Gəlin vaxt itirmədən sualların izahlarına baxaq. Birinci sualda 16 16 vurulsun 3 üstü x. Bilirik ki 3 üstü mənfi 1 3'də 1'dir. Üstə gəl 16 vur 3 üstü x bölünsün 4 vur 3 vur 3 üstü x çıxılsın 2 böl 3 vur 3 üstü x. Bu da bərabərdir 2 üstü 3'də x çıxaq 1 bölünsün 17. Burada görürəm ki 3 üstü x'lar həm sürət həm məxrəcdə var. Bunları ixtisar etməyimə ixtiyarım var. Yəni burada biz kökü itirmirik. Ona görə də bizdə 16 böl 3 üstə gəl 16 bölünsün 12 çıxılsın 2 böl 3 ifadəsini almış oluruq. Bu da bərabərdir 3'də 48 üstə gəl 16 64. Bu da eləyir 30'da bu da eləyir 34 böl 3. 3'lər ixtisar gedir. Bu bərabərdir 2 üstü x çıxaq 1 böl 3 böl 17. Və belə bir ifadə alıram ki 64 böl 34 bərabərdir 2 üstü 3'də x çıx 1 böl 17. 34 17 ixtisar gedir 2'yə. 2 64 32. Biz də bilirik ki 2 üstü 5 32'ni verə bilər. X çıx 1 böl 3 bərabərdir 5. X bərabərdir 16. Cavab B variantı. İkinci suala baxırıq. X-in birdən kiçik olması bizim diqqətimizdə olmalıdır. Kökaltı ifadəyə baxıram. Bu ifadə özü, yəni kök altında x qarçıq 4x üstə gəl 4. X çıxaq 2'nin kvadratıdır. Və kvadrat kökdən azad olunduğunda modulda çıxır. Modulda x çıxaq 2. Və x birdən kiçik olduğuna görə ifadə mənfi çıxır. Ona görə bu mənfi x üstə gəl 2'dir. Yerinə yazsaq x üstə gəl kök altında x kvadratı çıxaq x çıxaq 1 çıxaq x üstə gəl 2'dir. Bu da verir bizə x üstə gəl kök altında x kök altında x kvadratı çıxaq 2x üstə gəl 1. Bu da bizdə nədir? X çıxaq 1'in kvadratıdır. Biz də bilirik ki x çıxaq 1'in kvadratı kök altında 1'dən kiçik olduğuna görə modulda mənfi kimi çıxacaq. Yəni bu ifadə x üstə gəlsin 1 çıxaq x'dir. Yəni x'lar islah gedir və cavab qalır 1. Yəni doğru cavab C variantı. A, B, C-də ardıcıl cüt müsbət tam ədədlərdir. A və C ədədlərinin cəmi B, D ədədlərinin hasinin 5'də 1-ə bərabərdir. Bu ədədlərin ədədi ortasını tapın. Tutan A-ya bir K deyərəm. B-yə K üstə gəl. B-yə K üstə gəl 2 deyərəm. C-yə K üstə gəl 4 deyərəm. D-yə isə K üstə gəl 6 deyərəm. Bizə deyir ki A və C-nin ədədlərinin cəmi B və D ədədlərinin hasinin 5'də 1-ə bərabərdir. Yəni A üstə gəl C bərabərdir B vuraq D bölünsün 5'ə. A-nın yerinə K, C-nin yerinə K üstə gəl 4 yazsam ki K üstə gəl 4 bərabərdir. K üstə gəl 2 vurulsun K üstə gəl 6 bölünsün 5. Çarpaz vursam 10K üstə gəl 20 bərabərdir. K kvadrat üstə gəl 8 K üstə gəl 12. Buradan 3 əddi kvadrat əlini almış oluram ki K kvadratı çıxaq 2K çıxaq 8 bərabərdir 0. Və kökləri tapsam bunun kökləri mənfi 2 və 4'dür. Yəni K1 mənfi 2 K2 4'dür. Bizə də şərtdə deyir ki müsbət tam ədədlər. Yəni mənfi qiymət qeyd etdi. Deməli K 4 imiş. A 4, B 6, C 8, D 10 imiş. İndi bizə deyir ki bu ədədlərin ədədi ortasını tapın. Ədədi orta bərabərdir. Yəni A-ım. 4 üstə gəl 6 üstə gəl 8 üstə gəl 10. O da 28. Bölünsün 4. O da 7. Cavab A variantı. Baxaq 4-cü suala.
Çoxluqlar deyildiyindən ilk növbədə çoxluqların şəkli çəkilməlidir. Tağın buna A, buna B çoxluğu deyirəm və X, Y, Z kimi qiymətləndirirəm. SA 2-dir. Yəni X üstəgəl Y 2-dir. Yox, bir dəqiqə, üzr istəyirəm. Mənə deyir ki, SA bərabərdir 2SB. Yəni X üstəgəl Y bərabərdir 2 vur Y üstəgəl Z. Yəni X üstəgəl Y bərabərdir 2Y üstəgəl 2Z. Buradan da alıram ki, X bərabərdir Y üstəgəl 2Z. Sonra SA üstəgəl B, yəni A ilə B-nin birləşməsi 15-dir. Yəni X üstəgəl Y üstəgəl Z 15-dir. Buradan əmələ gəlir ki, yəni X-in yerinə Y üstəgəl 2Z yazsam, əmələ gələcəkdir 2Y üstəgəl 3Z bərabərdir 15. Sonra deyir ki, SA B-dən fərqli bərabərdir 3B A-dan fərqli. Yəni X bərabər imiş 3Z-ə. Bəli. Və burada mən bu tənlikdə X-in yerinə 3Z qoysam, Z bərabərdir Y alını alaram. Və Z-in də yerinə Y yazsam, 5Y bərabərdir 15. Y də bərabərdir 3. Zaten bizdən də kəsişməsini istəyir. Yəni Y istəyir, o da cavab Y variantıdır. 5-ci suala baxıram. 4 rəqəmli ədədin 6 ədədinə tam bölündüyünü bildiyimizə görə A üstəgəl B cəmi ən çox neçə ola bilər? Bu şərt üçün biz bilirik ki, mütləq şəkildə 6-ya bölünmə əlaməti həm 2-yə, həm də 3-ə bölünmə əlamətidir. Yəni B cüt rəqəm olmalıdır. Ya 2, ya 4, ya 6, ya 8 ola bilər. Və A üstəgəl 2 üstəgəl 3 üstəgəl B də 3-ə tam şəkildə bölünməlidir ki, 3-ə bölünmə qaydası budur ki, ədədin rəqəmləri cəmi 3-ə tam bölünməlidir. 5 üstəgəl A üstəgəl B 3-ə tam bölünməlidir. Biz bilirik ki, maksimum qiyməti çıxartmaq üçün mütləq B-yə maksimum qiyməti verməliyik. B-yə verə biləcəyim maksimum qiymət 8-dir. Yəni 13 üstəgəl A tam bölünməlidir 3-ə. Biz də bilirik ki, A-ya 3-ə bölünməsi üçün mütləq şəkildə ya mən 2 qiymət verə bilərəm, ya 5 qiyməti verə bilərəm, ya da 8 qiyməti. Və maksimum qiymət çıxartmaq üçün A-ya 8 verəcəm və A üstəgəl B bizdə olacaq 8 üstəgəl 8, 16. Cavab variantı. 6-cı sual. Tənlikdə 1 böl A-nı, yəni bu ifadədən 1 böl A-nı təyin etsəm, 5 çıxaq 2A-dır. Aparıb bu tənlikdə yerinə yazıram. 2A kvadrat çıxaq 7A üstəgəl 5 çıxaq 2A. Əmələ gəlir. 2A kvadrat çıxaq 9A üstəgəl 5. Burada hər tərəfi mən, yəni bu ifadədə hər tərəfi mən A-ya vursam, 2A kvadratı çıxaq 1 bərabərdir 5A. Və gördüyünüz kimi 2A kvadratı, dəqiqə, mən burada yəqin səhv elədim. 2A, yox, 2A çıxıq 5, üzr istəyirəm. Burada mən səhvlik elədim. 2A çıxıq 5. 1 böl A-nın yerinə yazacaq 2A çıx 5. 2A çıx 5. 2A kvadratı çıxaq burada 5A çıxaq 5. Buradan da görürəm ki, 2A kvadratı çıxaq 5A 1-ə bərabərdir. Apap yerinə yazacağım 1. 1-dən də 5 çıxanda -4. Cavab B variantı. Baxaq 7-ci sualda. Tənliyi ödəyən bütün x ədədlərin cəmini tapın. Biz bilirik ki, ifadə 1-ə bərabərdirsə, mütləq şəkildə ya qüvvəti 0-a bərabər olub, ya da ifadə özü ya müsbət 1, ya da mənfi 1-ə bərabər olub. Mənfi 1 qiymətini açan götürə bilərik. O zaman ki, qüvvətin qiyməti cüt olarsa. Birinci şərtdə qüvvəti 0-a çevirin qiymətə baxacaq. X kvadrat çıxaq 1 bizdə. X çıx 1. X üstəgəl 1 kimi parçalayacaq. Bərabərdir 0. X-in -1 və yaxud da müsbət 1 qiymətində bu şərt ödəyə bilər. Lakin mən burada görürəm ki, məxrəc X çıx 1-dir. Deməli, mən 1 qiymətini götürə bilmərəm. Məxrəc 0-a çevrilir və ifadənin mənası olmuş. X-in -1 qiyməti 1. İndi keçirəm ifadənin özünü 1-ə çevirən qiymətə. 5 böl X çıx 1 bərabərdir 1. X bərabərdir 6. Bəli, bu şərt ödəyir və normaldır, bir problem yaratmır. İndi ikinci hala baxıram, -1 qiymətinə. 5 böl X çıxaq 1 bərabərdir -1. 5 bərabərdir -x üstəgəl 1. X bərabərdir -4. Tamam, X-in yerinə -4 qoysam, bəli,
mənfi 1 üstü, mənfi 4'ün, yəni buradan alınacaq ifadə olacaq mənfi 1 üstü, mənfi 4'ün kvadratı 16 çıx 1, 15. Yəni mənfi 1 üstü 15 bu eləyir elə mənfi 1. Yəni şərtə ziddir. Bizə lazım idi ki, qüvvət cüt olsun. Ona görə bu şərt x-in mənfi 4 qiyməti ödəmir. Yeganə olaraq x-in mənfi 1 və 6 qiymət ödəyir. Bunların da cəmi eləyir 5 cavab D variantı. 8-ci suala baxırıq. Sistem tənlik verib bizə. Sadə bir sistem tənlikdir. 3 üstü m üstə gəl. 8 vur 4 üstü n bərabərdir 17. 4 üstü n çıxaq 5 vur 3 üstü m bərabərdir mənfi 44. Buradan görsənir ki, m 2'dir, n 0'dır. Amma belə həll etməyimiz də gərəklidir. Yuxarıdakı ifadəni sadəcə 5'ə vura bilərsik. Vuraq. 5 vur 3 üstü m üstə gəl 40 vur 4 üstü n bərabərdir 85. Aşağıdakı ifadəni də elə saxlayıram. 5 vur 3 üstü m bərabərdir mənfi 44. Tərəf toplasam 5 vur 3 üstü m'lər islah gedir. Və qalır ki, yəni 4 üstü n mötərizə xaricində çıxartsam, bir dəqiqə üzr istəyirəm. Qalır ki, 41 vur 4 üstü n bərabərdir 41. Və 4 üstü n bərabərdir 1'dirsə, deməli burada n 0'dır. Bəli, və n 0'dırsa m də 2'dir. M ilə n-in cəmdə eləyir 2. Baxaq 9-cu suala. Ədədin 7-yə bölündükdə alınan qalığı tapaq. Mütləq şəkildə modla işlənilməlidir. 3 üstü 444 üstə gəl 4 üstü 333 denkdir x mod 7. Burada isə biz görürük ki, 3 və 4 7 ilə qarşılıq sadə olduğundan Euler teoremindən istifadə edə bilərik. Buna görə fi 7'ni hesaplamalıyam. Fi 7 isə bizdə deməli 7 üstü 1 çıxılsın 7 üstü 0'dır. Bu da verir 6. Yəni 444'ün 6'ya bölünməsinin alınan qalığı tapmalıyam. Bu qalıq 0 eləyir. Çünki tam bölünür. Yəni 3 üstü 0. Üstə gəl. İndi 333 də mən 6'ya bölməliyəm. 5 dəfə 30, 33, 5 dəfə və qalıq qalır 3. Və ona görə 4 üstü 3 denkdir x mod 7 ilə hesaplamalıyam. Və 3 üstü 0 1, 4 üstü 3 64 denkdir x mod 7. 65 denkdir x mod 7. Və x də çıxır buradan 2. Çünki 65'i 7'ye bölündə qalxdı 2 qalır və cavabda 2 olmadığında cavab Y variantı heç biri. 16 üstü 5 vurulsun 25 üstü 11 ədədi neçə rəqəmlidir? 16 üstü 5'i yaza bilərəmmi? 2 üstü 4 üstü 5 vurulsun 25 üstü 11, 5 üstü 2 üstü 11. Bu da bərabərdir. 2 üstü 20 vurulsun 5 üstü 22. 5 üstü 22'ni parçalaya bilərəm. 5 üstü 20 vurulsun 5 üstü 2. 5 üstü 20, 2 üstü 20 mənə 10 üstü 20'ni vermirmi? Yəni bu da 5'in kvadratı. Deməli belə çıxır ki, bu ifadə 25 və ardınca da 20 dənə sıfırdan ibarətdir. 25 2 rəqəm və burada da 20 rəqəm. 20 üstə gəlir ki, 22 cavab B variantı. N kvadrat çıx n böl n çıx 3 ifadəsinin n isə mənfi olmayan tam qiymətinin tam ədəd olar. N kvadratı çıxaq n tam şəkildə bölünür n çıx 3'ə. İlk öncə bu ifadədən yəni mənfiyə yox, yəni necə var əldə çıxaq. Çıx n üstə gəl 3 tam şəkildə bölünməlidir n çıx 3'ə, yəni bu bir teoremdir. N-ə vurmaq yaddan çıxdı. Bir dəqiqə. Birinci ifadəni saxlayıram. İkinci ifadəni n-ə vurub çıxıram. Bu ifadə tam şəkildə bölünəcək n çıxaq 3'ə. N kvadrat çıxaq n, çıxaq n kvadratı, üstə gəl 3n, tam şəkildə bölünür, n çıxaq 3'ə. N kvadratı isə islah gedir, 2n tam şəkildə bölünməlidir, n çıxaq 3'ə. Yenidən bu ifadədən, 2n-dən bu ifadəni çıxacam, sadəcə 2'yə vurulmuş şəkildə ki, n-lər islah getsin. Yenə də tam şəkildə bölünməlidir, n çıxaq 3'ə. Əmələ gəlir 6 tam şəkildə bölünür n çıxaq 3'ə. Buradan da biz görürük ki, n çıxaq 3 ala bilər. Plus minus 1, plus minus 2, plus minus 3,
və plus minus 6. Qiymətlərə baxsaq. N ala bilər buradan. Yəni plus minus 1-ə görə 2, 4 qiymətini, plus minus 2-yə görə 5, 1 qiymətini, plus minus 3-ə görə 6 qiyməti, 0 qiymətini, plus minus 6-ya görə 9, bir də mənfi 3 qiyməti. Mənfi 3 qiyməti götürülmədiyindən və 0 da mənfi olmayan tam ədəd olduğundan 3, 4, 5, 6, 7. Cəmi 7 qiymət. Cavab C variantı. Bəli. Tənliyin neçə fərqli həqqi kökü var? İlk növbədə mənim gözümə hər tərəfi x kvadratı bölmək gəldi. X-dir 4 x kvadratını bölürəm. X kvadratı 6x üstə gəl 6 üstə gəl 6 böl x üstə gəl 1 böl x kvadratı bərabərdir 0-a. Aha. Gəlin x kvadratı ilə 1 üstə gəl x kvadratını bir qruplaşdıraq. 1 böl x kvadratını bir qruplaşdıraq. Bir də mənfi 6x ilə 6 böl x-i bir qruplaşdıraq. Aha. Plus 6 bərabərdir 0. X kvadratı üstə gəl 1 bölü x kvadratı. Çıxaq. 6-nı çıxartsam mötəriz qarşına qalacaq. X çıxaq 1 böl x. Üstə gəl 6 bərabərdir 0. X çıxaq 1 böl x-ə t deyək. Qıraqda deyirəm bir t. X çıx 1 böl x. Bir t'dir. Kvadratı yüksəldirəm. X kvadratı üstə gəl 1 böl x kvadratı. Çıxaq 2 bərabərdir t kvadratı. Deməli, x kvadrat üstə gəl 1 bölü x kvadrat bərabərmiş t kvadrat üstə gəl 2-yə. Abab ifadədə yerinə yaza bilərəm. T kvadrat üstə gəl 2 çıxılsın 6t üstə gəl 6 bərabərdir 0. T kvadrat çıxaq 6t üstə gəl 8 bərabərdir 0-a. Gördüyümüz kimi tənliyin 2 kökü var. T1 2-dir, T2 isə 4-dür. Və bu qiymətlərin hər biri müsbət olduğundan tənliyin 4 fərqli qiymət var. Niyə görə? Çünki biz T nəyə demişdik? X çıxılsın 1 bölü x-ə demişdik. Biz T'yə nəyə demişdik? T'yə biz x çıxılsın 1 bölü x demişdik. Biz də bilirik ki, T2 qiyməti alanda, yəni burada bir kvadrat tənliyi əmələ gəlir. X kvadrat çıxıq 1 böl x. Və 2 qiyməti qoyacaq bir dəfə. X kvadratı çıxaq 1, çıxaq 2x bərabər 0 tənliyini həll eləyəcəyik. Bir dəfə də 4 qoyacaq. X kvadratı çıxaq 1, çıxaq 4, x bərabər 0 tənliyini həll eləyəcəyik. Buradan da mütləq şəkildə 2 kök, həqqi kök buradan çıxır. 2 həqqi kök buradan çıxır. 2 üstə gəl 2 fərqli 4 dənə kök olur. Cavab Y variantıdır. Keçək 13-cü suala. Fx bərabərdir x kvadrat çıx 3x üstə gəl m çıx bir parabolası apsis oxuna toxunursa m bərabərdir suala. Biz bilirik ki, apsis oxuna toxunma nöqtəsi varsa və yeganə nöqtədə apsis oxuna toxunursa, deməli diskriminant 0-a. Deməli diskriminant 0-a. Deməli belə çıxır ki, bu niyə belə? Belə çıxır ki, diskriminant 0-a bərabərdir. D bərabərdir b kvadratı çıxaq 4ac. Yəni 9 çıxılsın 4 m çıxaq 1 bərabərdir 0-a. 9 çıx 4 m üstə gəl 4 bərabərdir 0-a. 13 bərabərdir 4m. M də bərabər imiş 13 bölək 4-ə. Yəni cavab Y variantı bu qədər sadə. Aha, trigonometrik ifadə verib. Yəni orta məxrəcə gətirək. Sinus 15, kosinus 15, kosinus 15, kosinus 3, sinus 15, sinus 3. Sürətdəki bir ifadənin asılışıdır. Bu ifadə kosinus 15 üstə gəl 3-ün açılışıdır. Məxrəcdə də elə sinus 15 vur kosinus 15-i saxlayıram. Əmələ gəlir. Kosinus 18 dərəcə, sinus 15 dərəcə, kosinus 15 dərəcə.
Mən 2 qat arqument düsturunu görürəm. Ona görə sürət və məxrəci 2-yə vururam. 2 sinus, elə bu ifadənin özündə yazım. Hər tərəfə 2-yə vurmamın ixtiyarım var. Bu ifadə nədir? Bu sinus 30 deyil. 2 qat arqumentin açılışından. Sinus 30 da məndə neçədir? 2-də 1. Mən 2 qalxdı sürətə. 4 kosinus 18. Əssalam. Və sinus 9a olduğundan kosinus 18 ifadəsini sadələşdirirəm ilk növbədə. Kosinus 18, kosinus 9 vuraq 2 demək deyilmi? 9 dərəcə vuraq 2. 2 qat arqument düsturundan bu 2 kosinus kvadratı 9 çıxaq 1-dir. Kosinus və kosinus... Bu niyə belə donur? Və bu kosinus kvadrat 9-un yerinə 1 çıxılsın sinus kvadrat 9 yaza bilərəm. Yəni 2 çıx 2 sinus kvadrat 9 çıxaq 1. Bu da ifadə olacaq 1 çıxaq 2 sinus kvadratı 9. Biz də bilirik ki, sinus kvadrat 9 olacaq a kvadrat. Və sadələşdirmə aparsaq, bizdə 4 kosinus 18 ifadəsi soruşulduğundan 4 vuraq 1 çıx 2a kvadratı, o da bərabərdir 4 çıxaq 8a kvadratı. Cavab Y variantı. Px çox hədlisi üçün P3 5, P mənfi 3 4 olarsa Px çox hədlisinin x kvadrat çıx 9 ifadəsini böldükdə alınan qalığı tapaq. Px çox hədlisini bir ifadəyə bölürəmsə Qx, yəni bölünən, bölən və mən x kvadrat çıx 9-a bölürəm və qalıq. Bilirik ki, qalıq mütləq şəkildə deməli böləndən bir vahid bir dərəcəli bir vahid ondan aşağı dərəcəli bir tənlikdir. Məsələn, bu kvadratı tənlikdirsə, bu mütləq şəkildə xətti tənlik formasında, yəni xətti funksiya şəklində olmalı, yəni ax plus b şəklində qalacaq qalıq mütləq şəkildə. Yəni variantlardan da bunu görə bilərik. Bu bərabərdir qx vurulsun. Məsələn, kubik olsaydı artıq kvadratik qalacaqdı. Bu şərtdir həmişə. Bu vacib bir polinomun xassəsidir. Üstə gələk. Ax üstə gəl b. Bir dəfə 3 qoyacam. P3 bərabərdir. Yəni 3 qoysam bu sıfıra çevriləcək. İfadə sıfıra çevriləcək. Və qalacaq 3a üstə gəl b. Bu da bərabərmiş 5. Bir dəfə də P mənfi 3 hesablayacağım. Mənfi 3 qoysam yenə də bu ifadə sıfırdır. İfadə sıfır çevrilir. Və qalır mənfi 3a üstə gəl b. O da bərabərdir 4. Tərəf-tərəfə toplasam 3a'lar islah gedir. 2b bərabər 9. B bərabərdir 9 bölü 2. Buradan da a bərabər imiş 6-da 1-ə. Deməli, bizim bildiyimiz Rx qalığı, yəni Rx polinomu özü ax üstə gəl b olduğundan a bölü 6 düz üstürəm. X bölü 6 üstə gəl 9-da 2-dir. Yəni cavab A variantıdır. Keçək 16-cı suala. Burada mən gəlin məxrəci rasionallıqdan azad edik. Hər tərəfi kökü çıx 1-ə vursam, sürətdə qalacaq kökü çıxaq 1, məxrəcdə 1. Görürəm ki, hər zaman məxrəcdə 1 alır. Lap yaxşı. Kökü çıx 2. Kökü dadır, süzdürüm. Kök 4 çıxaq kök 3. Burada da qalacaq kök 2025, çıxaq kök 2024. Bu bir xassədir. Deməli, köklər başlayır islah getməyə. Kök 3-lər islah gedəcək, kök 4 islah gedəcək, kök 24 islah gedəcək. Yerdə qalacaq mənfi 1-lə kök 2025. Mənfi 1 üstə gəl kök 2025 və cavabda da bu yoxdur. Ona görə cavab Y variantı heç bir. Verilmiş şəkildə AD 1, DY 5, CY 3 olarsa BC çıxaq BA-nı hesablayın. Çox maraqlı sualdır. Gəlin həll edək. TC-yə mən bir X deyərəm, KA-ya Y deyərəm. Toxunanlar bir-birinə bərabərdir. Onu qeyd edirəm. Və burada maraqlı bir şey var. Bu hissəyə diqqət etsəz, bu hissə yox, düzəldirəm. Baxın, məhz bu hissəyə diqqət etsəz,
çevrədə kəsən və toxunanın xassəsi var. X kvadrat bərabərdir 3 vuraq 3 üstə gəl 5. Yəni 24. Buradan da x bizdə 2 kök 6'dır. Elə deyilmi? Bəli, elədir. İndi ikinci yuxarıdakı olan toxunan və kəsən arasındakı əlaqəyə baxaq. Baxın, bu hissəyə baxaq. Y kvadratı bərabərdir 1 vuraq 1 üstə gəl 5. Bu da eləyir 6 və buradan da y bərabərdir kök 6. Toxunanlar bərabər olduğundan BC çıxaq BA elə TC çıxaq KA-dır. Yəni BC çıxaq BA bərabərdir elə TC çıxaq TA. Üzr istəyirəm, TC çıxaq K. O da bərabərdir x çıxaq y, o da bərabərdir kök 6. Bəli. Cavab D variantı. Bu qədər sadə və asandır. Baxaq 18-ci suala. 18-ci sual maraqlı sualdır. Bizdən sorulur C-dir. 8-6 Pifagor üçlüyü 10. B-də olacaq. Qırmızını yazaq. 10 çıxaq x. İndi yəni bunu əslində görmək biraz çətindir. Amma diqqət etmək lazımdır. A-dan BC bir median çəkirəm. Median xassəsinə görə oturacağı bərabər hissələrə bölünür. Yəni hipotenuz bərabər bölünəcək. Düz çəkildiyin median olduğuna görə median 5 olacaq. Deməli, sol tərəfdə 5 olmalıdır. Onda 10 çox x-dirsə, bura bir h nöqtəsi desəm, mütləq şəkildə DH x çıxaq, mütləq şəkildə DH x çıxaq 5 olmalıdır ki, bunun cəmi, bu hissənin cəmi 5 olsun. Sonra bura alfadırsa, bura 90 çıxaq alfadır. Bura 3 alfadır və bura 90 çıxaq 2 alfa düşür. Bərabər yanlıdır bu üç bucaq. Yəni AHC bərabər yanlıdır. Deməli, bura düşəcək 90 çıxaq 2 alfa. Onu qeyd edək. Bir dəqiqə. Onda bura 90 çıxaq 2 alfa imiş. Beləsə bu alfa olmalıdır ki, bu ümumilikdə bucaq 90 çıxaq alfa olsun. Və mən burada maraqlı bir nüans görürəm. Diqqət edin bu üç bucağa. Bucaq A tənbölən imiş. Görürsünüz, alfa bölüşüb. Alfa. Və salam tənbölən xassəsini istifadə edəcəm. 8 bölü 10 çıxaq x bərabərdir 5 bölü x çıxaq 5. Çarpaz vururam. 8x çıxaq 40 bərabərdir 50 çıxaq 5x. 90 bərabər imiş 13x-a. X də bərabərdir 90 bölü 13. Cavab A variantı. Baxaq 19-cu suala və ən maraqlı, bəlkə də deyərdim ki, burada ən maraqlı sual budur. ABC'də 4 bucaqlısında, yəni təbii ki də olimpiyadaya hazırlaşan üçün bu sadə bir nüansdır. Və hətta sonra sadə nüans olmalıdır. A, B, C, D. BAC bərabərdir BCA. BAC bərabərdir BCA. O da 15'dir. 15. CAD 45 dərəcə və ACD 30 dərəcə olarsa DBCX bunu tapmalıyıq. Aha, oldu. Tərəflər birbirine bərabərdir. 15, 30 dərəcə və 150 çıxaq x düşür bura. Aha. Deməli, bucaq B 150 dərəcədir. 45, 30, 75 və düşür bura 105. Ümumilikdə 105 dərəcə. Deməli, bucaq D 105 dərəcəymiş. Burada maraqlı bir nüans var. Görürəm ki, 105 dərəcə vuraq 2. Qüvvətən yazıram. Üstə gələk 150 dərəcə bərabərdir 360-a.
Elə deyilmi? 210 üstə gəl 150 eləyir 360. Belə çıxır ki 105 dərəcə, yəni D nöqtəsi çevrənin O nöqtəli çevrən mərkəziymiş. C-dən toxunmalıdır bu. Bu D nöqtəsi çevrən mərkəzidir ki, yəni bunu çevrəyi tamamlasaq, 150 dərəcədirsə, yəni bu nöqtələrin xaricində 150 dərəcə və 105 isə onun 2 daha doğrusu bir dəqiqə deyəsən xəta oldu burada. Bucaqda 105 dərəcədirsə, ya da 105 vuraq 2. Hə, düzdür. Mən səhv saatımı əsas düz hesablamışıq. D nöqtəsi yox, B nöqtəsi çevrən mərkəzi olacaq. Çünki 150-nin 2 mislisinə görə hesablayır. 150-nin 1 mislisinə görə, 105-in 2 mislisinə görə. Onda B belə çıxır ki, çevrənin mərkəzi imiş. Ki 105 dərəcədirsə, bu yerdə qalan hissə, bu hissə olacaq 210 və 150-dir ki, bunun xaricində 150-dir və 210 150 eləyir 360. Və biz də bilirik ki, çevrə mərkəzindən çəkildiyindən radiuslar bir-birinə bərabərdir. Onda bu hissədə, yəni BD də BA-ya bərabər olduğundan 60 dərəcə və 150 çıxaq X də 60 dərəcəyə bərabər olduğundan X bərabər imiş 90 dərəcəyə. Cavab C variantı. Düzgün üçbucağın katetlərin birindən 1 sm böyükdür. Düzgün üçbucağın hipotenuzu katetlərin birindən 1 sm böyükdür. Düzgün üçbucaq çəkək. Katetlərin birinə x deyək və hipotenuz x plus 1-dir. Onda adlandıraq da ABC. Onda belə çıxır ki, AB tərəfi Pifagor teoreminə görə və AB-nin kvadratı bərabərdir. X üstə gəl 1-in kvadratı çıxaq x kvadratı. Bu da bərabərdir. 1 vurulsun 2x üstə gəl 1. Yəni AB məndə kök altında 2x plus 1 imiş. Və mənə deyir ki, bu üçbucağın daxilinə çəkilmiş çevrən radiusu 2 sm olarsa. Bu R-dir. Yəni üçbucağın daxilinə çəkilmiş çevrən düzbucaqlı üçbucaqdır. Radius düsturu biz bilirik. R bərabərdir. A üstə gəl B çıxaq C bölək 2. Yəni kök altında 2x plus 1 üstə gəl x çıxaq 1. Və əmələ gəlir ki, radius 2 olduğundan 2 vuraq 2 bərabərdir. Kök altında 2x üstə gəl 1 çıxaq 1. 5 bərabərdir. Kök altında 2x plus 1 kareye yüksəsim 25 bərabərdir. 2x üstə gəl 1. Buradan alınır ki, 24 bərabərdir 2x plus 1. 2x bərabərdir 23 mi alınır? Yox, 2x bərabərdir 24. 2x bərabərdir 24 alınır. Onda belə çıxır ki, x bərabərdir 12. X 12-dirsə, B-si olacaq 13. Biz də bilirik ki, xaricdən çəkilmiş çevrənin radiusu R bərabərdir C bölü 2 düzbucaqlı üçbucaqda. 13 bölü 2 verəcək mənə 6 tamam onda 5 və cavab D variantıdır. Təşəkkür edirəm ki, məni izlədiniz və bu RFO ilə bağlı fikir soruşdunuz. Bu ilki RFO sualları keçən ilki və inişi ilki RFO suallarından qat-qat asan düşmüşdü. Yəni çətin səviyyəli suallar vardı. Yəni sırf olimpiyada tipli məsəl üçün 19-cu sual məhz olimpiyada tipli sual idi. Və demək olmaz ki, bütün suallar çox sadə idi, asan idi. Yəni 2 vur 2, onu da demək
ixtiyarımız yoxdur. Lakin keçən ilki illərdə nisbətən bu ilki il asan düşmüşdür. Məni izlədiyinizə görə təşəkkür edirəm. Kanala abunə olun.